Xəzər dənizində zəlzələ olub. Yeni Yavaz.com xəbər verir ki, məlumatı Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi yayıb. Zəlzələlərin Tədqiqatı Bürosunun məlumatına əsasən, yeraltı təkanlar yerli vaxtla saat 07:49-da qeydə alınıb. Zəlzələ 3.8 bal gücündə olub. Zəlzələ ocağı 68 km dərinlikdə yerləşib. Qeyd edək ki, bu noyabrın 30-undan bu günə dək Xəzər dənizində qeydə alınan 3-cü zəlzələdir. Bakıda gənc oğlan və qız faciəli şəkildə ölüb. Azərforumun APS istinadda məlumatına görə paytaxtın Yasamal rayonu ərazisində 21 yaşlı Heydər Heydərzadə yaşadığı evin hamamında dəm qazından boğulub. Bundan başqa Yasamal rayonu 1-ci Alatava yaşayış massivində yaşayan 18 yaşlı Aysel Məmmədli yaşadığı mənzildə dəm qazından boğularaq ölüb. Hər iki faktla bağlı araşdırma aparılır.